Fətullah, oğlum sən nə gözəl adamsan. Nə gözəl basbağlamısan, yaz qala 50 bal yazırdım sən. Siz öləsiniz, hansınız ağlayıb sonra imtihanı keçsə məndən inciməz. Mən də sizi kəsmək istəyirəm, niyə duyğularını bölürsün? İmtihanı hazırlaşmayanlar vərəqləri heyf eləməz. Bir vərəq bir ağac demək, təbiəti qoruyaq. Hüseynova qızı partanı yazmadı. Vərəqin qutarsa deyən qulam o vərəqi sənə verir, onsuz da işdə yazmır. Nə 35 rast mənə ayaqqabı boyda yazıb doldurursun. 100, 200, 300. Xahiş edirəm, köçürmə halları çox olsun. Mən də sizi çölə çıxardım, imtihanı tez qutarsın. Gedəsi yerim var. Gəl bir. Kompüterin kreditini bağladıq. Ay, Ələsgərov. Ələsgərov üçün rezerv olunmuş partanı göstər. Lütfi. Köçürmüsən, yaxşı eləmsən. Var yazanda öz adımı yazardın da. Hüseyin, qulağındakini çıxar. Uçqa içindəkiləri də yerə boşal. Əsil download simsizsə, mən də Sherlock Holmesam. Mən bu sistemə qarşıyam. Hansınız yazıb bunu? Ola ki, bir gün xəstələnmişəm, sistem qoşdurmuşam da. Çıxardıram, ola. Qurtulsan indi. Uşaqlar, kimin balı çatmazsa, məndə bir baca bal var. Dəvr partlatdı bey. Yenə gəldik də xarabaya. Başlayaq qayıplardan. Xahiş edirəm, birini Hüseynova deyin, başı kitabdan qaldırsın. Utanlar qutarıbdır qızı. Bu dərsi də sənin alnından oxuyuruq. Darıxmışdınız müəllimci? Ya, çıx çölə qayıb. Qulam o. O qızı kəsirdən sonra nətə sağ qala bildi? Valla, polo survivor-a gedə bilərsən ha. Kim dərsi başa düşmədisə soruşsun. Müəllim, mən başa düşmədim. Əşyalar aramızdakı tupoyu tapdım. Geri zəkalı. Mənə niyə unfollow eləmsən, hə? İmtihan qutardı, ha, dayı, hələ olar. Problem var, unfollow blok. Hərli olduğu kimi bu ildə əlaçı Ələsgərov oldu. Halal olsun Ələsgərov. Papa nə təldi? Uşaqlar, lövhədəki yazıları köçürün. Müəllim, onları şəklini çəkək. Amma retrika ilə çək, hərflərin burnu yekə görsənməsin, yaxşı? Usta verək, yota adam kimi yazıyaz, hə? Yoldaşın elimizdə deyil, kesri olan telebi. Hansız havasız yaz, mən bunu. Azərbaycan şirifti ilə yazındı. Uşaqlar, ilk gün olduğuna görə jurnal yoxdur. Yoxdur. Ara yoxa çıxdınız, hə? Bunların yaşandığı bir vaxt. Hə, biriz aparı bu kasıbın qarnını doyurur. Qurultudan dediyimi eşitmirəm. Eh, qulam o. Sənə baxanda oğlumun kəsir pullarını görürəm. Lütfiyyəm. Axı, zəmin nə dedim, hə? Dedim. Demədir, indi de. De. Mən dedim də, hə? Dedim də, hə? Gəl eləməyin məni. Uşaqlar, bu mövzunu aşağı simlərdə keçmişsin. Bu da yuxarı kurslarda keçərsin. Bura də, mən işlə qalmadım. Ama yığışı gedək pesə. Məni uşaqlar, axı, Dələləməyin məni! Bütün bu proses inkişafına səbəb olur. Hüseynova, yine çox bilirsən, gəl dərsi standartı. Kimin sualı varsa versin. Bu nə də? Biz Allah siz tərəfdə görürlər buna. Kimin başqa sualı var? Hüseynova, əli sal aşağı. O sualı gedib hazırlıq məlməndən soruşarsan. Sən dur, çıx söylə. Mən. Yotaqdan ikinci. Mən. Yaşıqlı mühürünəki. Mən mi? Dələləməyin məni! Ələsgərov, axı izdə farda qalmışdım. Mən nə bilim? Düzdüm, aladək Ələsgərov. Nardan biləsən mən arda qalmışdım? Kəsafçıq Ələsgərov. Yazdığım kimi şuan. Məlim, dərsdə elektron versiyası var. Eh, Fərəcov. Kaş sənin də elektron versiyan olaydı. Ataydım bloka, üzünü görərdim və səsini işləyirdim. Var elektron versiyayı ataram. email@kif.com Karda kaldı en mut filmi. Ulaksınız dediniz onu. Yaktan kulak pusura. Siz öylesiniz bu ilhamınızda ocağı söndüreceğim. Kasımov gel çarşamba mübarek. Məlim o keçi be. Sana her bir şey giyildi. Bu derslerde imtihanlardan bir şey giyildir axı. Uşaqlar kim ders danışacak? Ben. Gel. Yavaş gel en süme. Sen akşam koz fındıktan çok yer misin? Beni mi fındıklayacağım? Lütfi. Bu ne bu vaxtaya atmışsan? İçini doldurmakta evde çayını içmeye şakalak kalma. Uşaqlar xayiş edilen kırmızı maşından benzin fırlatmıyor. Sizin de? Benim maşınım var ya. Ələsgərov gelin maşını. Ələsgərov. Papa ne tər? Size bakanda bir novur tongal materiali görmeyi. Tahta başlar. Hüseynova kızı. Bu boyda uzun bayram mesajı yaz Allah. Ben de çaştım 10 bal yazdım. Ulam o. Hele gelmiyor be. İyi yazdım. Olsa birazdan gelip dersin içine yiyeceğim. Məlim size papağımı atsam için olmasa kalyakum suallarını koyarsınız. Koyardım. Hep prosto suallar senin başın için de. Məlim, heç olmasa 7 yazın da. Məlim, bay məlim. Oğlum, qozun qiyməti bahalaşmayın. Vəliyev, Novruzda hansı fallar var? Qulaq var, üzük var, stəkan var. Ay maşallah, sonuçta biz qan yaddaşımızı bilmirsən, eh? Olmaq ya da olmamaq. Ay, bu məsələsi də budur. Bana keçəndə bir salam verdi ha. Gecikirsən demirəm. Elə bilirsən bilmirəm. Hüseynova qızı. Ailə səndən maraqlanmır. Arada bir evə get, damsı yed. Eh qulam o. İndi bildim sənin adın niyə Bəxtiyar. Sən qayıb almaq üçün doğulmusan ki. 100 dəfə demişəm dərsə gecikmir. Qılacı müsəlmanısınız da siz. Məlim, mən ateistə. O səni qayıb limitinə sal. Gör onu sübh namazından sonra durub dərsə gəlirsən yoxsa yox. Məlim, Rüstəmə olar. Əlbəttə olar. Rüstəm, yoxdur, qayıb. Sizin konfigür telefonu. O Super Mario'nun qarp yazması gəllər. Çox gecikmə ha, Luigi. Hələ prinsesskanı xilas eləməyəm. Həsənova,
Yoxdur, qayıt. Buradayam. Sizə deməmişəm ayaq qalxın adınızı çağıranda. Bəli, məyə xüsusdayım da. Xahiş edirəm, gəl dəfə mənim dərsimə bu nərdivanla gələrsən. Günahı gətirməmişsə elə bizə heç birisə qalb yazmayacaq. Mənim öz dəftərim var da. Şakallıq mənim ikinci adım. Boşda mənə şakalad Akif demirlər ki. Ələsgərov, söndür o bütünü çıxarıb söyləyir. Nə qədər gecikəlir. Mənim papam gecikdirdi. Betər yox, betər. Mən daha yaxşı ingiliscə. Papa nətər? Axırıncı ay dedik, hamımız gözümə nətər şirin görsənirsiniz. Mənim sizdə gözlü pişirinsiz. Yox, mən qarqam elə. Hamınızı kəsəcəm. Təbriklər Cəlilov. 5-ci sıfırında alaraq Olimpiya loqosunu tamamladı. Manatlarda limitləsən imtihana buraxılmayasın. Məlim, nə nədir? Sən nə nədir? Seyilova, qızı, sən protein atırsan. O qədər vərəqi nətər daşıyırsan. Bu qız axırda kserokopiya maşını evlənəcək. Lütfi! Burada supersonik kimi sıfırları toplaya-toplaya gedirsən. May gəldi, camaz qız dalınca düşür. Sinifqovlar da mənim dalımda düşür. Ən çox sənin üçün darıxacam, Ələsgərov. Qəlbimi Ələsgərov apardı, getdi. Heç zaman söyləmədi. Papa nətədir? Süleymanov, yüzə şəkillərimi like-ləməyə keçmirsən. Sabah bir gün direkt də atarsan. Xeyri yox deyə o sıfırın düzəldən deyilər. Eh, qulamov. Aldığı sıfırları nəzərə alaraq, mənimlə səni illi sıfır mükafatı layiq gördüm. Bu da hədiyyə. Day həyata burdan baxarsan. Uşaqlar, ümumi mən iki tip tələbə var. Bütün il dərsə gəlib, mayda dərsə gəlmir. Bütün öz dərsə gəlməyib, mayda dərsə gəlmək məzbətə qalan. Olsun dərslər qutarır. Biz yenə görüşəcəyik hə uşaqlar. Bir il boyunca bir dəfə belə sakit dayanmazdı vicdansızlar. Reddol. Nə? Tanış olmaq istəyirsən mənlə? Həstəsən sən, nə danışırsan? Hətta WhatsApp-da danışaq. Sakit dur, cəmat bizə baxır. Nömrəvi yaz, danışaq da nə problem var ki, mənim üçün xoşdur. Ver bura yazın, biabr ilə gitsin. Bəsə içmək istəyirsən məndən? Səncə bir sürətli getmirik belə kömə oldaq. Nə? Sizə gedər? Allah belanı versin. Amin. Nə? Nə? Mənimlə evlənmək istəyirsən? Həm də qadaşına danışmaq istəyirsən? Mənə şey demədim axı. Ver telefonu qardaşımı zəngləyəcəm, sevinəcək o. Gecdi dəlidir, xəstə nədən? Dayan, xara qaçırsan. Mehdiyev. Mən. Uşağım bir zəvədə görürəm. Türlü dərsə gəlmirsin. Onca qırın axırı gəlirsin. Sezdə o şiklə. Hüseyin o bak kızı. Sən daha kəsilməyəcəydin sən. Üstə niyə girirdi? Bu kimdir? Ələsgərov. Prelets Ələsgərov. Papa nə tədir? Bravo, bravo. Bu gedişlə oğlu ilə eyni qrupda oxuyan ilk ata olasın. Uşaqlar Cəllov üçün kəsir fondu pulu yığırı. 1-1-6 fəndən 4-ünə kəsildiyindən üzrə 2-sindən keçdiyindən sevirə. Kəsirsiz tələbələrdən dərslək gözləyir. Qab yazmayın, oturum da. Rəhim olsa elə bir şey gedəcəksən, qayb. Müqəddəs hakim əlim, siz eləmərsiniz. Bir yazdım, qayb olun. Qadam yaltanlıq eləməyə də gedəcəkdir. Sən əlvəşdəyə vurma, hər yeri su eləmiş. Ara əlindəki suyu buza çevirə bilsəydin sərinliyə. Sevko bu isə nə yoldaşımdan çox gördüm. Su həyatımdan da. Yuvamamı yıxacaq. Parmadəs Səlim oba. Ən az qaybı olan sənsən. Nisa qaybı yazacaq. Git hamıza manızı aldı. Uşaqlar, hansınız yay məktəbinə gələsin? Mən. Allah sən nömrəmi yaz bura. Mən dənizdə orada şəkillərini göndərərəm sən. Uşaqlar, kimin yekunda son sözü varsa deyə bilər, amma mən sizə gələn ildə dərs deyəcəm. Dəstək olan hər bir şəsə öz təşəkkürümü bildirirəm. Qapandı zalim bəndən, qapandı zalim bəndən. Dəstələməni davad edin, götürəm. Neçə gündür gəlirik, gedirik. Bu yolları hələ qarmıflar. Niyə qarmıyırlar bu yolları? Elə pis olmuş yox ki. Ayaqlarımız ağrıyır. Ayaqlarımız ağrıyır. Niyə qarmıyırlar bu yolları?